Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçi Nəsimi Məmmədlidir. Nəsim bəy, xoş gəlmisiniz studiyamıza. Sağ olun, təşəkkür edirəm. Nəsim bəylə biz son günlər gündəmdə olan bir çox məsələlər, xüsusən də hakimiyyət nümayəndələrinin verdiyi bir çox mesajlar barəsində danışacaq, daha doğrusu onları Nəsim bəy şərh edəcək. Nəsim bəylə başlayaq. Ayın 27-sində Respublika günü ilə bağlı verilən ziyafətdə prezident İlham Əliyevin çıxışına. Bir xeyli səsküylü və maraqlı çıxışı oldu və prezident İlham Əliyev İlham Əliyevin bir bəyanatı xüsusilə yadda qaldı. Hədəfdə mənəm və Azərbaycan xalqıdır. Sizcə prezident və Azərbaycan xalqı kimin hədəfindədir? Çox sağ olun. Buyurun. Doğrusu həmin çıxış Respublika günü ilə bağlı edilən ənənəvi çıxışlardan biri idi. Və xüsusilə tezislərin böyük əksəriyyəti demək olar ki, indiyə qədər səslənmiş tezislərin təkrarı idi. Təbii ki, orada xüsusi seçdirmələrlə qeyd etdiyiniz fikirlər və o fikirlərlə yanaşı başqa fikirlər də prezidentin çıxışında ifadə olundu. Və konkret olaraq bu mesajların hədəfi məncə həm beynəlxalq auditoriya idi, həm ölkə toplumu idi, həm də prezidentin öz komandası idi. Burada bu mesajlar üç istiqamətdə əslində ifadə olunmuşdu. Xüsusilə mən o qeyd etdiyiniz fikirlərin üzərinə gələrək demək istəyirəm ki, bu təsadüfi deyil, əlbəttə. Son illər aparılan siyasətin özü faktiki olaraq hakimiyyəti çox çətin duruma gətirib çıxardıbdır. Və bu həm beynəlxalq münasibətlərdə, həm ölkə toplumu ilə bağlı münasibətlərdə, həm də komanda daxilində müəyyən gərginliklərə yol açıbdır. Düzdür, indi o geniş şəkildə təzahür etmir. Biz geniş şəkildə onun xüsusilə komanda daxili olan narazılıqlarla bağlı yalnız kulvarlarda hansısa söhbətlərin şahidi oluruq. Amma belə ümumən götürəndə bu mesajlar təbii ki, ünvanlı mesajlar idi. Xüsusilə mənim diqqətimi çəkən məsələlərdən biri ölkə prezidentinin Avropa institutları ilə bağlı verdiyi mesajlar ki, konkret olaraq biz demokratiyaya sadiqik, demokratiya yolu ilə addımlayacağıq bundan sonra da Avropa ilə münasibətlərin yaxşılaşdırılması istiqamətindəki addımlar bizi sevindirir. Bu kimi ifadələr təbii ki, onu göstərir ki, Avropa institutları ilə münasibətlərdə yeni bir səhifənin açılması istəyi var. Təbii ki, bu qeyd etdiyim kimi həm ölkədəki iqtisadi böhranla bağlıdır, həm elə 2018-ci il bilirsiniz ki, ölkədə növbəti prezident seçkiləri keçiriləcəkdir. Az bir müddət qalıb, demək olar. Bəli, bəli. Təbii ki, yəni bu istiqamətdə bir axtarışlar, bir gəzişmələr var. Bu da o kontekstdə məncə şərh edilməlidir. Və xüsusi olaraq orada bir məqam da mənim diqqətimi çəkdi. Ölkə prezidentinin qeyd etdiyindən belə anlaşılır ki, Avropa İttifaqı ilə münasibətlərdə yeni tezislər müzakirə masasına təqdim edilibdir. Və çox ümidvar olduğunu ifadə edirdi ki, biz ümid edirik ki, bu əməkdaşlıq alınacaq və dərinləşəcəkdir. Doğrudan da son illərin aparılan siyasəti Avropa institutları ilə münasibəti çox gərgin həddə gətirib çıxardıbdır. Bu bir gerçəklikdir. Avropa İttifaqı ilə həmin o verdiyi bəyanatlar, prezidentin verdiyi bəyanatlar mətbuatda artıq buzların əriməsi kimi qiymətləndirildi. Ancaq biz ötən gün prezident administrasiyasının rəhbəri Ramiz Mehdiyevin məqaləsindən oxuduq ki, Qərb hələ də ittiham olunur. Bu nə ilə bağlıdır? Və bunu media fərqli fikirlərin, hakimiyyətdə fərqli fikirlərin olması kimi qələmə verdi. Bəzi media isə bu, yəni artıq buzların əriməsinin gec olduğu kimi. Siz hansı versiyanın üstündə dayanırsınız? Tamamilə haqlısınız. Əslində, administrasiya rəhbərinin də Qərblə bağlı tənqidi mövqeyi birinci dəfə deyil. Bəli. Mütəmadi olaraq Ramiz Mehdiyev tərəfindən belə tezislər səsləndirilir və bir qayda olaraq artıq həm beynəlxalq ictimaiyyət, həm ölkə toplumu sanki buna hazırdır. Sanki bu tipli bəyanatları gözləyir. Və bu açığı təəccüblü gəlmədi. Elə müşahidələrim də bunu deyir ki, heç Azərbaycan cəmiyyətinin özündə də beynəlxalq arenada da bu təəccüblü qarşılanmadı Ramiz Mehdiyevin mövcud yazısı. Bunun da səbəbləri var təbii ki.
Bu mesajlar da Ramiz Mehdiyevin dilindən ifadə olunan mesajlar da xüsusi olaraq hədəfli idi. Bu hədəflər məncə tamamilə daxili auditoriya üçün idi. Xüsusilə komandanın daxilində bu bir göstəri idi ki, Qərblə bağlı prezidentin səsləndirdiyi nikbin bəyanatlar kimdəsə eforiya yaratmasın. Azərbaycan cəmiyyətində bir mənalı olaraq insanların böyük əksəriyyəti Qərbə doğru inteqrasiyanın, Qərb institutları ilə daha yaxın əməkdaşlıq çərçivəsində ölkənin inkişafının tərəfdarıdır. Bu elə hakimiyyətin daxilində də, hakimiyyətin özünün içərisində olan məmurlar tərəfindən də belə bir məsələ, yəni bizə çatan məlumatlara görə var belə istəklər. Bu mesajlar ona doğru idi ki, yəni bu insanlarda bir eforiya yaranmasın. Və həm də bu bir qərbə doğru inteqrasiya nə deməkdir? Demokratikləşmə deməkdir. İnsan hüquqlarının təminatı deməkdir. İqtisadiyyatın liberallaşması deməkdir. Və bu faktiki olaraq mövcud hakimiyyət üçün doğrudan da təhlükə mənbəyidir. Siz fikir verdinizsə, o ifadələrin birində var ki, qərb bizim suverenliyimiz üçün təhdid yaradır. Bəli, bəli. Yəni, əslində, gəlin bir tarix ekskursi eləyək. Azərbaycan müstəqilliyini əldə etdikdən sonra 92-ci ildə qərbə doğru siyasət kursunu mərhum Əbülfəz Elçibəy, eks-prezident, o bəyan etdi və o yola sadiqliyi ilə çox ciddi diplomatik fəaliyyət də başladıldı və bir çox uğurlara da imza atıldı. Və bu nə üçün edildi? Bu, Rusiyanın təsirindən Azərbaycanı qurtarmağın yeganə yolu qərb inteqrasiya idi. Qərb institutları ilə əməkdaşlıq idi. Bu, bizim doğrudan da təhlükəsizliyimiz, suverenliyimiz, bir növ belə götürək də yaşamımız üçün vacib olan paradigma idi ki, biz mütləq qərblə yaxın olmalıydıq. Və təsəvvür edin ki, 93-cü ildə Rusiyanın da dəstəyi ilə ölkədə Əbülfəz Elçibəy hakimiyyəti devrildikdən sonra da hakimiyyətə gələn qüvvələr Rusiyaya tam yaxınlaşmadı. Onlar da anladılar ki, Rusiya ilə münasibətlər onların özünün də təhlükəsizliyi üçün böyük təhdid yaradır. Çünki Rusiya istədiyi zaman burada özünə sərf eləyən rejimləri oturtmaq üçün əlində hazır müəyyən vasitələr var. Bunlardan istifadə eləyə bilir. Ona görə də ondan sonraki proseslərdə də mərhum Heydər Əliyev də əslində qərbə doğru siyasət xəttini götürdü. Ona görə açığı, Azərbaycan cəmiyyətində bu sual məncə abuvatel üçündür belə yanaşmalar ki, qərblə münasibətləri tənqid edəsən, orada hansısa bir nəticə alasan. Biz niyə görə qərbi üst tutduq? Bizə lazım idi deyə. Azərbaycan cəmiyyətinə lazım idi. Çox böyük, xatırlayırsınızsa, terror aktları baş verdi. Bəli, bəli. Siyasi qətillər törədildi. Ölkədə iqtisadi baxımdan çox ciddi gərginliklər hökm sürürdü. Amma qərbə doğru neft əsri müqaviləsi imzalanmaqla, ondan sonraki proseslərdə Avropa Şurasına üzvlük məsələləri, digər Avropa institutlarına inteqrasiya, bunlar faktiki olaraq elə bir vəziyyət gətirdi, çıxartdı ki, Azərbaycana milyardlarla vəsait daxil oldu. Düzdür, sadə insanlara bu çatmadı. Elə məhz o, bir gün qərbi tənqid edən dairələr daha çox bu vəsaitdən yararlandılar. Öz yaxın insan, yaxınları, onlara bağlı qüvvələr yararlandılar. Düzdür, sadə insanlara bir şey çatmasa da, amma ümumən dövlətimizin möhkəmlənməsi, müstəqilliyimizin möhkəmlənməsi və Qarabağın bizdən qoparıla bilməməsi, Azərbaycanda bir sabit dövlət modelinin oturması üçün yaranmış fürsətlər, bunlar hamısı qərblə olan münasibətlərdən doğdu. O baxımdan yəni bizim ölkə hakimiyyətinin içərisində qərbi tənqid edərək, qərbi qorxunç bir tərəf kimi göstərərək ifadə edilməsi həm ədalətli deyil, həm də Azərbaycan toplumu tərəfindən qəbul edilmir. Bu bir gerçəklikdir. Necə anlamaq olar ki, misal üçün, daxili auditoriya hesablanmış bir bəyanat idi Ramiz Mehdiyevin məqaləsi. Axı, bu məqalə Prezident Administrasiyasının rəhbərinin məqaləsidir. Yəni, ölkənin siyasətini müəyyən edənlərdən birinin məqaləsidir və bu bütün mediaya çıxarılır və bütün səfirliklər, diplomatik korpuslar, belə deyək, beynəlxalq media həmin məqalədən istifadə edir. Axı, bu həm də qərblə yeni-yeni buzların əriməsinə mane ola bilər.
Təbii, bu gün Azərbaycanın rəsmi hakimiyyət siyasəti daha çox Rusiya ilə münasibətləri problemsiz davam etdirmək, bəzi hallarda isə daha yaxın münasibətlər üzərində qurulubdur. Düzdür, balanslaşdırılmış siyasətdən çox danışılır, amma bu balanslaşdırılmış siyasət son illər pozulubdur. Faktiki olaraq Azərbaycanın yaxınında dayandığı dövlət Rusiyadır. Bəli. Və bu da səbəbsiz deyil. Bayaq qeyd etdiyim kimi, bu qarşı tərəf Azərbaycandan nə istəyir Qərb? Qərbin istədiyi ilə Rusiyanın istədikləri arasında çox ciddi fərq var. Qərb demokratiya, insan haqları, iqtisadi azadlıqların vətəndaşlara verilməsinin, dövlətin yəni bu model üzərində qurulmasını daim təşviq edir. O baxımdan bu hakimiyyət üçün bir təhlükə mənbəyidir. Hakimiyyət antidemokratik rejimini saxlamaqla daha çox ömrünü uzatmağa çalışır. Bu baxımdan təbii ki, hakimiyyətin içərisində də qeyd etdiyim kimi, qərbə doğru münasibətlərin istiləşməsində maraqlı olan, bu münasibətlərin getdikcə Azərbaycanı qarşıda gözləyən problemlərdən sığurtalanması üçün vacib addım kimi qəbul edən tərəflərə bir mesajdır. Mesajdır ki, bu elə də asan başa gəlməyəcək. Bunun qarşısında yəni böyük bir iradə var. Və mən heç güman etmirəm ki, bu da təsadüfü verilmiş bir bəyanatdır. Açığı, ölkə prezidentinin fikirləri ilə tamamən ziddiyyət təşkil edən bir yanaşma sərgilənir. Ölkə prezidenti ifadə edir ki, biz qərbə doğru münasibətlərimiz Avropa institutları ilə yaxınlaşmaq bizi sevindirir. Amma administrasiya rəhbəri deyir ki, bu suverenliyimiz üçün təhdiddir. Yəni, bu əslində onu göstərir ki, burada açıq bir ziddiyyətli mövqe ifadə olunur. Və bu da, təbii ki, bugün bəlkə biz bunu şərh etməyimiz tam yerinə düşməz. Amma mənə elə gəlir ki, 2018-ci il seçkiləri ilə bağlı da müəyyən mövqelərdir, müəyyən yanaşmalardır. İndi onun tam detallarına bəlkə bugün varmağımız obyektiv olmaz. Müzakirəmizi bəlkə başqa istiqamətə çəkər. Amma yəni, güman edirəm ki, o kontekstdə də məsələnin yozumu var. Ölkə prezidentinin iradəsi, o ifadə olunur ki, mənəm siyasəti müəyyən edən şəxs. Azərbaycanda ona görə mən hədəf seçilirəm. Və ola bilsin ki, bu məsələlər bəlkə də razılaşdırılmış şəkildə də cəmiyyətə təqdim edilə bilər. Ki, cəmiyyət həm də bu mövqeyi görsün ki, əslində, elə prezidentin də açıqlamaları hələ gerçək siyasətin şartları deyil. Qərbin istəkləri niyə Azərbaycanı qane etmir ki? Azərbaycan niyə ondan çəkinməyə çalışır? Axı, qərbə bir şey istəmir. Bu vaxta qədər qərbin prezident İlham Əliyev hədəfdə mənəm desə də, qərbin, mən düşünmürəm ki, prezident İlham Əliyevlə hansısa bir qərəzi var. Çünki prezident İlham Əliyev üçüncü dəfə prezident seçkilərinə getdikdə qərbin hansı ki bir çox belə deyək, insanlar bunun qanunvericiliyə zidd olduğunu söyləmişlər, amma qərb bütün bunlarla bağlı bircə bəyanat da belə səsləndirmədi. Amma niyə İlham Əliyev diqqəti özünə çəkməyə çalışır, belə deyək, niyə qərbin ona qərəzli yanaşdığını deyir? Başqa məqsədlər varmı ortada? Qərbin istədikləri hər bir ölkənin, yəni demokratiya, məncə Azərbaycan hakimiyyətdə istəyər ki, onun ölkəsi demokratik cəhətdən inkişaf eləmiş bir ölkə olsun və yaxud da ki, digər seçki mədəniyyəti olsun və yaxud da ki, digər. Nədən çəkinir? Əslində, elə sualın içində də müəyyən cavablar da var. Ölkənin, qeyd etdiyim kimi, inkişaf istiqaməti qərbə doğru olarsa, bu ölkədə azadlıqların təminatını mütləq şəkildə şərtləndirəcək və gətirəcək. Bilirsiniz ki, Azərbaycan 17 ildir ki, Dünya Ticarət Təşkilatına üzvlüyə namizəd kimi qalır. Bəli. Dünyada, misal üçün, belə bir təcrübə olub, 13 il Çin bu prosesdə iştirak etmək istəməyib, amma sonradan o da bu prosesdə qoşulub. Amma Azərbaycan, görürsünüz ki, dünyada doğrudan da analog olmayan ölkədir. Həm Avropaya inteqrasiya xəttindən danışır, həm orada olmağa can atır, həm də onların standartlarını qəbul etmək istəmir. Yəni, belə bir şərt irəli sürürlər ki, Azərbaycan standartları orada bunlar üçün tətbiq edilsin. Əlbəttə ki, bu yolu verilməzdir. Mən bayaq qeyd etdim, Qərb Azərbaycandan nə istəyir? Azərbaycanın doğrudan da mı ki, suverenliyi üçün təhlükə Qərbdəndir?
baxmaq bəli, lazımdır. Bəli, bunu Ramiz Mehdiyev yazmışdı məqaləsində. Bəli, buna baxmaq lazımdır. Doğrudan mı bu belədir? Axı, öz hakimiyyətini də qorumaq üçün, dövlətin müstəqilliyini qorumaq üçün də hansı ki, Heydər Əliyev yolu adlandırılır bu siyasət. Məsələ, Heydər Əliyevin bütün tezisləri onun üzərində idi ki, Azərbaycan qərbə doğru inteqrasiya yolunu tutub, ona sadiqdir. Bəli, bəli. Doğrudan da Avropa Şurasına üzvlüklə bağlı, bəli, bəli. Digər institutlara inteqrasiya ilə bağlı çox fəal bir diplomatiya aparılırdı. Eyni zamanda daxildə də islahatlar gedirdi Avropa doğrudur. Şurasına üzv olunması üçün. Bugün Azərbaycanın ərazi bütövlüyünü bütün Avropa dövlətləri istisnasız olaraq tanıyır. Azərbaycanın daxilində özünün razılığı olmadan hansısa bir dövlətin yaranması məsələsinin bu və digər şəkildə rədd edir. Azərbaycanda insan hüquqlarının qorunmasının, Azərbaycanın iqtisadi inkişafı ilə bağlı bütün layihələri, hətta Avropanın özünün təhlükəsizliyində, enerji təhlükəsizliyində Azərbaycanı özünün strateji tərəfdaşı hesab eləyir. Bütün bunlara baxmayaraq tutulan bu yol, bu mövqe sırf Azərbaycan toplumunun deyil, hakimiyyətin korporativ maraqları ilə bağlıdır. Bu məsələdə yəni, faktik olaraq Ramiz Mehdiyevin də ifadə etdiyi fikir bir mənalı olaraq hakimiyyətin maraqlarının qorunması baxımından ifadə olunan fikirlərdir. O baxımdan Azərbaycanda yəni mən əminəm ki, bütün müstəqil insanlar bu məsələləri qəbul etmir. Yəni, qərblə inteqrasiyanı hər kəs bir nicat yolu kimi görür. Anlaşılmayan bir məsələ də var. Əslində, siz bir qədər əvvəl toxundunuz bu məsələyə. Prezident İlham Əliyev qərblə bağlı münasibətləri istiləşməyə çalışdığı barəsində mesajlar verir. Prezident administrasiyasının rəhbəri isə Rusiya ilə bağlı, hətta Rusiya prezidentinin ünvanına bəzi xoş sözlər də işlədir həmin məqalədə. İndi bunu biz balanslaşdırılmış siyasət kimi anlamalıyıq? Əlbəttə ki, yox. Bu balanslaşdırılmış siyasət belə olmur ki, bu ifadələrdə əslində düzdür, o Amerikalansıda bir jurnalistin dili ilə bu məsələni ifadə edir. Məqalədə belə getmişdi, ABŞ köşə yazarı. Doğrusu, mən bir axtarış verdim onunla bağlı ki, görüm Amerikada həmin şəxslə bağlı hansısa bir məlumatlar varmı, aktiv məlumatlar. Belə də tanınan bir şəxs deyil. Görünür ki, heç Amerika cəmiyyətinin özündə də hansısa iri təsir edici söz sahiblərindən deyil. Xüsusilə orada çox təəssüfləndirici mövqeydən biri budur ki, Venezuela'da Venezuela prezidentini elə bir şəkildə övgü ilə yüksəyə qaldırılır və Amerika prezidenti hətta onun əlinə su tökməyə yaramır ifadəsini təqdir edir. Bugün Venezuela'ya baxın, Hugo Chavez'dan sonra hakimiyyətə gələn, yəni 3 ildə hakimiyyətdə olan prezidentin artıq devrilməsi ilə bağlı çox böyük xalq ixtişaşları baş verdi. Bəli, bəli, bəli. Və səbəb də nədir? Səbəb də ölkədə dərman çatışmır, qida çatışmır. Bütün mağazaların qarşısında saysız hesabsız növbələr var. Bəli, bəli. İnsanlar ərzaq alıb mağazalardan çıxanda onun üstünə aclıqdan, yoxsulluqdan başqaları hücum çəkir, hətta ona xəsarət yetirir, onun əlindəki ərzaqları götürür, qaçır. Dünya başqa dünyadır. Onları bizə göstərməsələr də bütün məlumatlar yayılır. Bəli, bu məlumatlar indi doğrudur. Hər kəs bilir. Buyurun. Yəni, belə olan təqdirdə biz məhz o liderləri əgər öyürüksə, onları təqdir ediriksə, deməli, biz belə çıxır ki, elə bir cəmiyyət marzuluyuruq. Ölkənin hakimiyyətində olan qüvvələr bunun məsuliyyətini anlamalıdır ki, doğrudan da nümunə kimi gətirilən ölkələrdəki vəziyyət bugün, hansı ki onun qarşılığında tənqid edilən tərəflərlə müqayisədə ölçüyə gəlməzdir. Yəni, bu cəmiyyətə hansı mesajların verilməsi? Açıq, mənə çox qeyri-müəyyən gəlir. Qeyri-müəyyən gəlir ki, hansı nümunəni biz təqdir edirik. Qeyd elədiyim kimi, Rusiyanın özü ilə bağlı da istəklər, təbii ki, Rusiya Azərbaycanın yaxın qonşusudur. Biraz da siyasətində agresiv siyasət yürüdür son illər. Qonşularına qarşı xüsusilə də çox dözülməz, çox agresiv bir siyasətin müəllifidir Putin hakimiyyəti. Bütün bunlar ola bilsin ki, hakimiyyətin özündə müəyyən qədər çəkindirir. Rusiyadan bir çəkindirmək var. Amma bu qədər də ifrat olmaz ki bu. Sənin təhlükəsizliyində əsas qarantlardan biri olan dövləti aşağılayaraq, o qərbin özünü bütövlükdə tənqid edərək bu siyasətin aparılması. Bu balans siyasəti deyil. Bu artıq bir mənalı mövqeydir.
Düzdür, belə bayaq qeyd etdiyim kimi, prezidentin mövqeyi administrasiya rəhbərinə ziddiyyət təşkil edir. Ümid edək ki, burada əsas söz sahibi prezident olacaq. Nəsimə, mən istəyirəm ki, bir balaca müqayisə aparaq bizə oxşar və eyni tarixi keçmiş ölkələrdən biri ilə Qazaxıstanla. Qazaxıstan neft ölkəsidir, Qazaxıstan da bizim kimi post-sovet ölkəsidir və Qazaxıstan da bizim kimi hazırda neftin qiymətlərinin aşağı düşməsinə görə iqtisadiyyatı bir xeyli əziyyət çəkir. Ancaq bütün bunlara baxmayaraq Qazaxıstan prezidenti Nursultan Nazarbayev direniş göstərir, baxmayaraq ki, o da uzun illərdir hakimiyyətdə olan bir şəxsdir, direniş göstərir və Rusiyaya meyillənməkdən qaçır və ümumiyyətlə, əhalini də, xalqı da Rusiyaya meyillənməkdən uzaqlaşdırır və konkret olaraq qərbə meyilli olduğunu söylür və son prosesləri də göstərir ki, xeyli xalqın da rəğbətini qazanır. Bizim hakimiyyətimiz niyə bu yolu tutmaqdan çəkinir? Çox doğru yanaşmadır. Əslində, müşahidə etdiyiniz məsələlər haqlıdır, ədalətlidir. Qazaxıstan çox sürətlə özünün istiqamətini qərbə doğru müəyyən eləyib, qərb dəyərlərini mənimsəməyə başlayıb və o istiqamətdə ardıcıl sistemli addımlar atır. Bu nə ilə bağlıdır? Əslində, keçmiş Sovet Respublikalarının böyük əksəriyyətinə baxın, yəni demək olar ki, hamısı. Hamısı Rusiya tərəfindən işğala məruz qalmış ölkələrdir. Harada ki, avtoritar rejimlər var, orada mütləq Rusiyanın imzası var. Rusiyanın, sanki belə deyək də, pis idarəçiliyin nümunəsi Rusiyadan qaynaqlanır. İnsanların pis yaşaması, hüquqsuz yaşamasının qaynağı Rusiyadır. Yəni, bu bir gerçəklikdir. Bugün baxın avtoritar rejimlərə. 20-ci əsrin ən böyük o kütlə dövləti hansıydı? SSR idi. Bəli. Bugün hansıdır? Bugün Şimali Koreyadır. Həmin siyasəti davam etdirir. Yəni, nisbətən düzdür, Çin indi iqtisadi azadlıqları təmin etsə də siyasi baxımdan totalitar bir cəmiyyətdir. Qapalı bir cəmiyyətdir. Yəni, bütövlükdə götürəndə dünyanın bütün sivil idarəçiləri anlayır ki, Rusiyaya doğru və Rusiyanın istəkləri ilə proseslərin aparılması onların cəmiyyətini məhvə sürükləyir. Ona görə mütləq hər bir kəs özünün və toplumun xilası üçün Avropa inteqrasiya xəttini tutur. Təəssüf ki, Azərbaycanda bugün biz Azərbaycan hakimiyyətini hələ də həm müstəqil insanlar, həm müxalif düşüncəli insanlar, həm qərbin ustaları inandıra bilmir ki, bu doğru yoldur. Ya inanmaq istəmirlər, ya da inana bilmirlər hələlik buna. Amma bir şey də var. O biri tərəfi də tam getmirlər, Nəsim bəy. Misal üçün, bu vaxta qədər Avrasiya İttifaqı ilə bağlı bir nəfərin də Azərbaycan hakimiyyətindən bir xoş söz dediyini və yaxud da ki, oraya ilə bağlı istiqamət verdiyini biz eşitməmişik. Amma Rusiyanın da cəhdi odur ki, bu ölkələr Avrasiya İttifaqında birləşsinlər. Əslində, doğrudur. Yəni, Azərbaycanın bugünləri iqtisadi münasibətlərində Rusiyanın və Avrasiya İttifaqında olan ölkələrin çəkisi son dərəcə aşağıdır. Əsas tərəfdaşlar hamısı qərbdir. Yəni, Azərbaycanın oraya üst tutması faktiki olaraq intihar olar. Əgər azacıq orada işıq yeri olsaydı, mənə elə gəlir ki, bu idarəçilik təfəkkürü oraya meyil edərdi. Yəni, xüsusilə də hakimiyyəti üçün əgər düşünsəydi ki, bu bir qarantı olacaq, yəqin ki, oraya doğru istiqamət götürərdilər. Mənə elə gəlir ki, hakimiyyətin də içərisində insanların bir xeyli hissəsi anlayır ki, yəni Rusiyaya yaxınlaşmaq, Avrasiya İttifaqında olmaq, bunlar hakimiyyətin qarantı deyil. O baxımdan təbii ki, orada o istəklər biraz ləng gedir. Amma aparılan siyasət onu göstərir ki, ora bir simpatiya var. Ora doğru sanki bir meyil var, bir maraq var, isti yanaşma var, təqdir etmə var. Mən ABŞ-ın Azərbaycanda keçmiş səfiri Richard Morningstar'ın bir fikrini burada çəkmək istəyirəm. 2013-cü ildə səsləndirmişdi bu fikri. Azərbaycan hakimiyyəti monolit deyil, söyləmişdi və bu fikirlər bir xeyli səsküyə səbəb olmuşdu. Amma müşahidələr göstərir ki, Azərbaycan hakimiyyətinin tərkibində xeyli qərb yönümlü və Rusiya yönümlü insanlar var və bunların fikirləri üst-üstə düşmür. Qərb yönümlülər qərbə meyil etməyə çalışırlar, Rusiya yönümlülər isə sözsüz ki, Rusiyaya getməyə çalışırlar. Amma məsələ budur ki, qərb yönümlülərin çəkindiyi və Azərbaycanın
Rusiyanı birbaşa qərb yolunda olduğunu deməyə çəkindikləri bir məsələ var. Bu da Rusiya faktorudur. Onlar Rusiyanın təhdidlərindən qorxurlar. Nədir bu təhdidlər, Nəsim bəy? Əslində Rusiyanın Azərbaycan hakimiyyəti içərisində çox ciddi dayaqları var. Bu həm son atəşkəsin pozulması prosesində də özünü göstərdi Rusiya münasibətdə. Bəli. Həm Avropa ilə münasibətlərdə, hətta Rusiya-Ukrayna münasibətlərində, Rusiya-Gürcüstan münasibətlərində hiss olunur ki, hətta yəni biraz da qabağa gedək, Suriya məsələsinə Rusiyanın müdaxiləsi zamanı da Azərbaycanın tutduğu mövqe, ifadə elədiyi mövqelər onu göstərir ki, hakimiyyətin içərisində Rusiyaya bağlı onun maraqlarını müdafiə edən, maraqlarını qoruyan çox güclü strukturlar var, əllər var. Və bu təbii ki, bizdən daha çox məlumatlı olan insanlar hakimiyyətin daxilindəki insanlardır. Onlar üçün görünür ki, bu daha böyük bir qorxu, daha böyük bir təhdid yaradır. Əslində baxın, onların bu günləri qeyri-qanuni hətta yollarla əldə etdikləri vəsait hardadır? Hamısı Avropadadır. Yəni elə bir bizim məmur tanıyırıqmı ki, daim tənqid etdiyimiz, korrupsiyada ittiham etdiyimiz bir şəxs özünün vəsaitlərini aparıb Rusiyada gizləsin, Rusiyada alsın mülklərini, pullarını orada saxlasın. Yox, hər kəs özü üçün təhlükəsiz yer kimi Avropanı görür və orada saxlayır. Bəli. Amma bugün dediyim kimi, hakimiyyətin içərisində elə bir gücə sahib olan, nüfuza sahib olan Rusiya bağlı qüvvələr var ki, görünür ki, onlar da bu məsələlərdə ehtiyatlanmalı olurlar. Amma mənim şəxsən proqnozum bundan ibarətdir ki, bu məsələləri durdurmaq mümkün deyil. Rusiya özü həm öz daxilində ciddi problemlər yaşayır, həm Avropa qərb tərəfindən ona tətbiq olunan sanksiyalar Rusiyanı getdikcə zəiflətməkdədir. Və bu istər-istəməz Rusiya zəifləyərək öz içərisinə çəkildikcə, Azərbaycanda yeni siyasi münasibətlər baş qaldıracaq və yeni dəyişikliklərin, yeni münasibətlərin şahidi olacaq. Və sonda çox qısa istəyirəm bu suala cavabı. Azərbaycanın suverenliyinə təhdid qərbdir, yoxsa Rusiya? Azərbaycanın suverenliyinə 100 illərdir ki, elə təhdid törədən Rusiya olub, bundan sonra da Rusiya olacaqdır. Qərb hər zaman Azərbaycanın suverenliyinin və müstəqilliyinin qorunması üçün çox səmimi şəkildə yanımızda olubdur. Bugün bizim öyündüyümüz iqtisadi islahatlar, iqtisadi inkişaf, sabitlik, bunun hamısının qarantı qərbdir. Bir mənə olaraq. Təşəkkür bildirəm Nəsim bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız siyasi şərhçi Nəsimi Məmmədliydi. Biz son bəyanatlar barəsində, hakimiyyət nümayəndələrinin verdiyi son bəyanatlar barəsində danışırdıq. Aktual veriliş burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın. Sağ olun.